Aritmiya ürək yığılmalarının sayının, ritminin və ardıcılığının pozulmasıdır. Bu patologiyanın ümumi adıdır. Ürəyin normal ritmindən başqa bütün dəyişiklikləri əhatə edir. Aritmiyanın növləri çoxdur. Onun bəzi növləri həyat üçün təhlükəlidir, bəziləri ciddi ağırlaşmalara səbəb olur, bəziləri isə klinik əhəmiyyət daşımır. Aritmiya həm gənc, həm yetkin yaşda, hətta uşaqlarda da rast gəlinə bilər. Özünü tam sağlam hesab edən insanda da aritmiya baş verə bilir. Aritmiyanın səbəbləri ürək və ürəkdən kənar ola bilər. Əsas səbəblər ürəyin keçirilmiş xəstəlikləri, qüsurlar, həmçinin genetik faktor, artıq bədən çəkisi, fiziki yüklənmə, alkoqol və siqaretdən istifadə, yuxusuzluq, şəkərli diabet və başqalarıdır. Həmçinin aritmiyanın funksional növləri də rast gəlinir ki, bunlar əsasən psixogen və hormonal səbəblidir. Əsas səbəb aradan qaldırıldıqdan sonra aritmiya keçir. Aritmiyanın əsas əlamətləri qəflətən baş verən əzginlik və zəiflik, ürək nahiyəsində, döş qəfəsində sıxılma və boğulma hissi, təng nəfəslik tutması, ürək yığılmalarının sayının artması və insanın bunu hiss etməsi, baş ərlənmə, hətta huşun itməsi ola bilər. Bütün bu əlamətlər həkimə müraciət etmək üçün ciddi siqnaldır. Aritmiya tutmaları qəflətən də baş verə bilər və ya özünü yüngül əzginlik, baş ərlənmə ilə göstərə bilər. Bu zaman xəstə sanki əlini ürək nahiyəsinə qoyaraq özünü sakitləşdirməyə çalışır. Baş ərlənmə, hətta huşun itməsi də ola bilər. Belə halda özünü itirmək lazım deyil. Xəstəni uzatmaq, yaxasını, qalstuku açmaq, pəncərəni açıb təmiz havanın daxil olmasına şərait yaratmaq, xəstəni psixoloji sakitləşdirmək və mütləq təcili tibbi yardım briqadası çağırmaq lazımdır. Aritmiyaların müalicəsi həm xəstəxanada, həm də evdə aparıla bilər. Aritmiya nə qədər tez aşkar olunarsa, müalicəyə o qədər yaxşı tabi olur. Yanaşı xəstəliklərin və tətikləyici faktorların aradan qaldırılması vacibdir. Bəzi aritmiya növlərinin proqnozu çox yaxşıdır. Lakin həyat üçün təhlükəli aritmiyalar mütləq xəstəxanada müalicə olunmalıdır. Bəzi hallarda proqnozu pis ola bilər. Heç bir şikayəti olmadan da hər bir insan ən azı ildə bir dəfə elektrokardioqramma müayinəsindən keçməli və aritmiyaları erkən aşkar edib erkən müalicəsinə başlamaq üçün həkim qəbulunda olmalıdır.